Yok. Rehimov, sen ne yaman ferasetsizsin? Rehimov, ferasetsiz. Keç otur yerine. Salam uşaqlar. Salam. Uşaqlar, bilirsiniz ki bugün Kəlbəcər rayonunun işğal günüdür. Kim deyə bilər, Kəlbəcər rayonu neçənci ildə işğal olunub? Rəhimov, qalx ayağa. Cavab ver. Rəhimov. Bilmirəm, bilmirsən? Fərasətsiz. Otur. 2. Nuriyeva. 1993-cü il, aprelin 2-si. Əyləş. Afərin. Rəhimov, keçən həftə Kəlbəcər rayonunun işğal tarixini bilmədim. Bəs yaxşı, Şuşa şəhərinin işğal tarixi nə vaxtdır? Bilirsən? Bilmirəm, müəllimə. Əyləş, Rəhimov. Fərasətsizsən ki, fərasətsiz. Fərasətsizsən ki, fərasətsiz. Fərasətsizsən ki, fərasətsiz. Fərasətsizsən ki, fərasətsiz. Salam müəllimə. Aa, Rəhimov. Sən əskərsən, oğlum. Bəli, müəllimə, məzuniyyətə gəlmişəm. Gəldim ki, sizinlə görüşüm. Sabah döyüş bölgəsinə qayıdıram. Aa, özündən müğayyət ol, oğlum. Fərasətli ol, ha. Narahat olmayın, müəllimə. Afərin. Vay, vay, vay. 2. Fərasətsiz. İş nəticəsində erməni silahlı bölmələrinin döyüş texnikası, xeyli sayda canlı qüvvəsi və digər hərbi infrastrukturu sıradan çıxarılıb. Müdafiə Nazirliyinin verdiyi xəbərə istinad edərək, atışma zamanı silahlı qüvvələrimizin hərbi qulluqçusu Rəhimov Orxan Vasif oğlu döyüş tapşırığını yerinə yetirərkən düşmən tərəfindən açılan snayper atəşindən şəhid olub. Müdafiə Nazirinin əmri ilə döyüş postunda şəxsi şücaət göstərdiyinə görə... Thank you.